Salam Əhmədli, kanal izləyicilərimiz. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin yeni mənzilimiz satışa çıxıb. Girərkən dəhliz. Solda belə bir sanitar qovşağı, yəni hamam. Sanitar qovşaqları ayrı-ayrıdır. Dəhlizdən keçərkən sağda belə bir zalı var. Gördüyünüz kimi pol parketdi, istilik radiatorları quraşdırılıb. Daha belə bir sanitar qovşağımız var. Mənzilimiz iki otaqdan ibarətdir. Belə bir qardrof şkafı var. Dəhlizdən gələrkən belə bir mətbəxi var. Gördüyünüz kimi mətbəxdə keyfiyyətli materialdan istifadə olunub. Mənzilimizin balkonudur. Eyvandan baxarkən həyət görsənir. Gördüyünüz kimi kombi quraşdırılıb. Mənzilimizdə mətbəx mebeli qalır. Belə bir geniş böyük salı var. Yataq otağı. Mənzilimizin ümumi sahəsi 71 kvadrat metrdir. 9 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. O binanı unutmayın.